Listening-i onsuz özünüz yazıb yoxlamısınız, yəqin ki, onun izahını verməyə ehtiyac yoxdur. Gəlin 6.1-dən başlayaq. Deməli, 6.1-ci sualda. Bax, deyir ki, as time passed, zaman keçdikcə, observe nə idi? Müşahidə etmək, düzdür? Deyir ki, hər kəs müşahidə elədi. Nəyi? Telefonun üstünlüyünü. İndi gəlirik həmin şeyi mətndə tapırıq. Baxın, burada mətndə as time passed əvəz eləyib as time went on-dan. Zaman keçdikcə and more telephone lines were set up. Daha çox telefon xətləri quraşdırıldıqca hər kəs gördü nəyi? How important it was. Onun nə qədər vacib olduğunu. Onda nə olacaq? 6.1 olacaq true. Sonra baxaq 6.2-ci suala. Disability nə idi? Əlil, Bəli, məhdud. əlillik. Deyir ki, burada bax, mənə yol göstərən söz budur. Both of his parents, hər iki valideynin əlil olması. Amma əgər diqqət yetirmişsə, mətndə birinci paragrafda deyir ki, onun anası, deməli, hansı sədə idi? Both his mother, həm anası, həm də yoldaşı. Def nədir uşaqlar? Efkardır. Def kardır, bəli. Deyir ki, həm anası, həm də yoldaşı kar idi. Amma burada nə yazılıb? Hər iki valideyni. Ona görə 6.2 nə olacaq? False. Sonra baxaq 6.3-cü suala. 6.3-də the telephone allowed fast responses to unexpected events. Unexpected nə idi? Gözlənilməz, düzdür. Deyir ki, telefon icazə verirdi gözlənilməz hadisələrə cəld cavablar verməyə. İndi gəlirəm bunu mətndə tapıram. Mətndə səhv eləmirəmsə 4-cü paragrafdaydı. Baxın, burada yazılıb ki, it also became essential in emergencies. Emergency nə idi ümumiyyətcə? Təcili. Bəli, təcili. O həmçinin deyir, önəmli oldu təcili vəziyyətlərdə allowing fast responses to unexpected events. Əslində olduğu kimi yazılıb. Onda 6.3-də olacaq true. Sonra baxaq 6.4-də. Alexander Graham Bell stopped inventing. Deyir ki, Alexander Graham Bell ixtira eləməyi dayandırdı. Nədən sonra? After the telephone, telefonu ixtira eləyəndən sonra didn't work on any other projects və digər heç bir layihə üzərində işləmədi. Mətnin axırıncı paragrafına diqqət yetirsəz, yazılıb ki, Bell did not stop with the telephone. Telefondan dayanmadı. He kept working on different projects. Müxtəlif proyektlərin üzərində işlədi. Like the photophone, fotofon kimi və yaxud da deyir səs işıqdan istifadə edərək səs göndərmə kimi. Olduğu kimi var. 6.4 onda nə olacaq? False olacaq. Niyə? Çünki deyir ki, telefondan sonra heç nə ixtira eləməmişdi. Sonra baxıram 7-ci suala. Əslində 7-ci sualda sözü biz keçmişdik. Curiosity nə demək idi? Maraqlı olma. Bəli, curiosity maraq. Sinonim asantı olacaq interest. Bəs A variantındakı unwillingness nə idi uşaqlar? Arzu olunmaz. İstəksizlik. Bəli, istəksizlik. Ness axı isim yaradır. Bəs indifference? Dözülməz. Laqeydlik. Laqeyd. Silence sakitlikdir, bunu bilirik. Leadershipdə liderlikdir, onu yazmana ehtiyac yoxdur. Olacaq D variantı. 8-də deyir ki, 4-cü paragraf ilə başlayır. Biz paragrafa necə başlamağın hardan tapırdıq? Nöqtələrdən sonraki cümləyə baxırdıq. Deyir ki, o inanırdı ki, it could help. O kömək edəcək. Bax, mənə yol göstərən söz budur, it. Deyir ki, o kömək edəcək insanlara. Nəyə görə? Help people understand each other better. Bir-birini daha yaxşı başa düşməyə. And brings them closer. Və bir-birini daha yaxınlaşdıracaq onu. Ondan sonra əslində yol göstərən sözü bildirir ki, it deyəndə nəyi nəzərdə tutmuşdu? Telefonu. The telephone became essential for business, making communication quicker. Deyir ki, həm biznesdə, həm kommunikasiyanı cəlb eləməkdə bizə kömək eləmişdi. Deməli, ümumi 4-cü paragrafında söhbət nədən gedəcək? Telefonun vacibliyindən, telefonun önəmindən. İndi baxırıq variantlara. Əslində elə A variantında problem yoxdur. Deyir ki, Bell gördü ki, telefon normalından daha əlverişlidir, daha faydalıdır. A-nı götürəm. O birlərə baxaq. B variantında deyir ki, Bell başqa heç bir yeni texnologiya ideyaların sahiblənməmişdi. Səhvdir. Əslində bu fikir tamamilə səhvdir. Çünki dedi ki, telefon ideyasından sonra dayanmamışdı. Sonra baxıram C-yə. Bell has suffered from a serious disease. Uşaqlar, disease nə idi? Xəstəlik idi. Bəli, xəstəlik. Deyir ki, Bell
ciddi xəstəlikdən uşaqlığından bəri əziyyət çəkirdi, əlaqəsi yoxdur. D-də deyir ki, Bale telefon istehsalını dayandırmışdı insanlara görə, səhvdir. Y-də də deyir ki, Bale valideynlərinin əlilliyindən influence olmuşdu, təsirlənmişdi, bu da səhvdir. Y variantını çıxıram. Cavab olacaq A. Sonra baxırıq 9-cu suala. 9-cu sualda deyir ki, what event, hansı hadisə caused, səbəb olmuşdu telefon ideyasına. İndi gəlin həmin hissəni mətndə tapaq. Deməli, ikinci paragrafda əgər görmüsünüzsə, birth of the telephone ifadəsi var. Hansı hissədədir bir dəqiqə? This was the birth of the telephone. Baxın burada. Deyir ki, bu telefon ideyasının doğuluşu olmuşdu. Nə? Ondan əvvəlki cümlədə deyir. Deyir ki, Bell düşündü ki, he could send not only telegraph signals. Not only but also nəinki həm də. Deyir ki, Bell düşündü ki, o nəinki telegraf siqnallarını, həmçinin də tellər vasitəsilə nəyi göndərə bilər? İnsan səsini göndərə bilər. Bu ideyada daha doğrusu bu hadisə telefon ideyasının doğuşu olmuşdu. İndi baxaq görək variantlardan. Hansı uyğun gələcək? Baxın C variantına. Deyir ki, when working on sending the message by wire, siqnallar daha doğrusu tellər vasitəsilə mesajları göndərmək üzərində işləyəndə, Bell düşündü ki, o insan səslərini də göndərə bilər. Və mənə yol göstərən söz bu person voiced. Cavab olacaq C variantı. Sonra baxaq 10-cu suala. 10-cu sualda deyir ki, mətndə hansı suala cavab var? Birincidə soruşur ki, what other projects did Alexander Graham Bell work after the telephone? Telefondan sonra başqa hansı proyektlər üzərində işləmişdi? Bayaq dedik. Baxın buradaydı. Biri fotofon idi. Sonra biri a device sent to sound using light idi. Deməli, birin cavabı var. Biri götürürəm. Sonra baxıram ikinci suala. İkinci sualda soruşur ki, Alexander'ın valideynləri necə əlil olmuşdu? Biz bayaq dedik axı, valideynləri deyildi, yoldaşı ilə anasıydı, plusdakı niyəsi yox idi. İkini götürmürəm. Why did people first consider that the phone was useless? Deyir ki, ilk başlarda insanlar niyə düşünürdülər ki, telefon əhəmiyyətsizdir? İnsanların telefonu əhəmiyyətsiz gördükləri var idi. Sadəcə olaraq niyə əhəmiyyətsiz olduğunu düşündükləri yox idi. Ona görə 3-ü götürmürsünüz. 4-də deyir ki, how did the invention of the phone change people's life? İnsanların həyatını necə dəyişmişdi? 3-cü, 4-cü abzaslar ondan danışır. Baxın, yazıb ki, completely changed, tamamilə dəyişdi. How people communicated, insanların ünsiyyətini. Making it possible to talk to someone far away in real time. Cari vəziyyətdə, yəni hal-hazırda uzaqda olan insanlarla danışmağı mümkün eləmişdi. 4-ün də cavabı var. 4-ü də götürürəm. 5-də soruşdur ki, what was the profession of Alexander's parents? Alexander'ın valideynlərinin vəzifəsi nə idi, işi nə idi? Bu haqda məlumat yox idi. Cavab nə olacaq? 1 ilə 4. Birinci mətndə problem var uşaqlar. Başa düşmədiyimiz. Keçək onda ikinci mətnə. İkinci mətndə, deməli, 11.1-ci sualda deyir ki, Muhammed Əli Birləşmiş Krallıqda doğulmuşdu. Bu UK-yə görə səhvdir. Mətndə diqqət yetirsəz, orada UK-nin yerində nə olmalıdır? USA olmalıdır. ABŞ-da doğulmuşdu. Birləşmiş Krallıqda yox. Onda 11.1 olacaq false. 11.2-ci sualda deyir ki, boksdan 1964-cü ildə retire from nə deməkdir? İstefaya çıxdı. C'ye Yox. dönmüş. Retire istefa deyil də axı, retire nə idi? C'ye dönüş etmiş. Xeyr, təqaüdə çıxmaq. Təqaüdə Üstündən çıxmaq. yazıram. Retire from nədənsə təqaüdə çıxmaqdır. Deyir ki, 1964-cü ildə boksdan təqaüdə çıxmışdı. Amma 1964-də başqa hadisə olmuşdu. Nə idi? 1964-cü ildə o Sonny Liston adındakı insanı defeat eləmişdi, yəni məğlub eləmişdi. 11.2 false-dur. Bilmədiyiniz sözləri qeyd edin. 11.3-də Joe Frazier was often referred to as Rumble in the Jungle. Deyir ki, Joe Frazier'in ləqəbi, yəni ona Rumble in the Jungle deyirlər. Amma mətndə diqqət yetirsəz, o onun ləqəbi deyildi. Deməli, burada baxın, 3-cü paragrafda olmalıydı. Burada Joe Frazier ardıcıl gedir. Joe Frazier'e deyirdilər Fight of the Century. Amma George Foreman'a deyirdilər Rumble in the Jungle. Ona
Ona görə 11.3 də səhvdir. Yerləri dəyişik düşüb. 11.4-də deyək ki, 1960-cı ildə Summer Olympics, yay olimpiyadası took place nə idi uşaqlar? Take place-in keçmişidir bu. Take place sözüdür. Nə idi took place? Baş vermem. Bəli, take place idi, happen idi, bir də occur idi, baş vermək. 1960-cı ildə yay olimpiyadası Romada baş vermişdi. Məncə burada bir problem yoxdur. Gəlin 1960-cı ili tapaq. Orada kızıl medal kazanmıştı. Aha. Gözlüyünü tapım o hissəni. 11 ikinci paragrafda olmalıydı. Deyə burada baxın. Əksi 1960 Summer Olympics in Rome. Problem yoxdur. 11.4 olacaq true. Sonra baxaq 12-ci suala. 12-ci sualda deyir ki, he was known for his. To be known for nə idi? Bax, ifadəm to be known Ananı for. deməli. To be known for nəyəsə görə tanınmaqdır. Deyir ki, o nəyinə görə tanınırdı? Yazım üstündən bilmədiyiniz sözləri qeyd edin. Nəyəsə görə tanınmaq. Deyir ki, o nəyinə görə tanınırdı? Gəlin baxaq görək nəyinə görə tanınırmış. 3-cü abzasdadır, baxın. Yazıb ki, he was known for his quick wit. Cəld baxışına, cəld görüşünə, humoruna görə, and magnetic personality. Magnetic personality, yəni ki, sarsılmaz, əzilməz şəxsiyyətinə görə tanınırdı. İndi baxaq variantlara görə hansı variant uyğundur? Elə məncə A olacaq. Bax, iti intellektualına görə, sense of humor hissinə görə, and irresistibly charming karakter və dəyişməz sarsılmaz xarakterinə görə. Olacaq elə A variantı. Problem var bura qədər. Bilmem. Onda baxaq 13-cü suala. Yazıb ki, despite his health struggles, sağlamlıq problemlərinə baxmayaraq, Ali remained active in various charitable and humanitarian causes. Ali nədə deyir? Xeyriyyə aktivitelərində, müxtəlif xeyriyyə aktivitelərində, insan səbəblərində, using his fame, öz məşhurluğundan istifadə edərək müsbət təsir yaratmaq istəyirdi. İndi baxaq variantlara. A variantında deyir ki, o atlet kimi tanınırdı. Burada ümumiyyətcə bu cümlədə atlet kimi tanınmağından söhbət gedir, getmir. A variantını çıxıram. B'de deyir ki, he is recalled an athlete. Yenə deyir ki, atlet olaraq tanınırdı. A symbol of strength, güc simvolu kimi tanınırdı. Burada bu haqda məlumat yoxdur. B'ni də çıxıram. Mən sizə demişdim ki, ekvivalenti tapanda cümlənin mənasında heç bir dəyişiklik olmamalıdır. Mənanı olduğu kimi saxlayırsınız, müxtəlif olan bir dənə cümlə götürür. Sözləri dəyişilə bilər, sinonimlərlə əvəz oluna bilər. İndi baxaq C-yə. Deyir ki, sağlamlıq problemlərinə görə, əslində elə bu because of-a görə səhvdir. Çünki orada despite var. Ali deyir ki, aktiv ola bilmədi. C variantında çıxıram. D-də deyir ki, bədbəxtlikdən, orada ümumiyyətcə əslində belə bir ifadə yoxdur. D-ni də buna görə çıxmaz. Yenə də ardına baxaq. Ali's boxing career had a detrimental effect on his health. Plusdakı uşaqlar detrimental zərərli deməkdir. Deyir ki, Ali'nin boks karyerası onun sağlamlığında zərərli effekt buraxdı. D də səhvdir. Onda baxaq E variantına. Despite health challenge deyir ki, sağlamlıq problemlərinə baxmayaraq, Ali stayed involved in charities. Involved in nə idi? Daxil olmaq. Hələ də xeyriyyə aktivitələrinə daxil olurdu. Leveraging his fame, uşaqlar, leverage istifadə etməkdir. Bilmirsə qeyd edin. Öz məşhurluğundan müsbət təsir üçün istifadə edirdi. Cavab olacaq Y variantı. Okeydir bu sualda. Baxaq 14-də. 14-də amatör sözünü soruşur. Amatör nə deməkdir uşaqlar? Həvəs deməli. Amatör həm həvəslidir, həm də necə adama deyirlər amatör. Kim deyər? Profesional olmayanda, yəni Yoxdur. həvəskar olaraq Sağ məşğul ol. olan. Yəni ki, bir şeyə təzə başlayan adama deyirlər amatör. Elə A variantına baxsaz, a person who engages in a pursuit. Pursuit ümumiyyətcə biz izləmək kimi keçmişdik. Elə ki, deyir ki, professionaldan daha çox başlanğıca daxil olan, başlanğıc şeylərlə məşğul olan adam. Elə A variantı düzdür.
Başqa variant var, yazan var burada. Ümumiyyətlə amatör deyəndə insandan söhbət gedir. O biri variantların heç biri insanla bağlı deyil. Elə cavab A variantıdır. Sonra baxaq 15-ci suala. 15-ci sualda deyir ki, hansı sual cavab var? Birinci sualda deyir ki, Ali'nin doğum adı nə idi? O bizdə göbək adı deyirlər. Nə idi? Var idi bu. Bax, yazılıb ki, born Cassius Marcellus Clay Jr. Bir var, biri götürürəm. Sonra baxırıq ikinci suala. What is the name of mother of Muhammed Ali? Muhammed Ali'nin anasının adı nə idi deyir. Anasının adı haqqında məlumat yox idi. İkini də çıxıram. Üçdə soruşur ki, neçə dənə qızıl medal qazanmışdı? Sayı yox idi. Üçü də çıxırıq. Dörddə soruşur ki, 1964-cü ildə Muhammed Ali'nin həyatında hansı önəmli hadisə baş vermişdi? Bu var idi. Əslində bayaq bunu göstərmişdik. 1964-cü ildə He shocked the world. Dünyanı şoka salmışdı. Nə ilə? Sonny Liston adındakı adamı məğlub eləməklə. Dördün də cavabı var. Dördü götürürük. 5-də When did Ali start schooling? Məktəbə nə vaxt başlamışdı? Bu haqda məlumat yox idi. 5-ə çıxırıq. Elə burada da cavab olacaq 1, 4. Mətnlərdən problem var. Yoxdursa qrammatikaya keçək. Baxaq Keçək. 16-cı suala. Okey. 16-cı sualda uşaqlar ümumiyyətcə demişdik ki, variantlardan birinci nəyi çıxırıq? Uzlaşmayan variantları, düzdür? Baxın A variantında found find'ın keçmişidir, keçmiş zamandır. Find'ın ikinci forması bilirik ki, found'dur, düzdür? A variantını çıxıram. Çünki found keçmiş zamandır. Yerdə qalan bütün feillərin hamısı indiki zamanlardır. A getdi. Sonra baxırıq nəyə? B variantına məsələn. B variantında find indiki zamandır. Variantların o birisi keçmiş zamandır. B-ni də çıxıram. Sonra C variantını saxlayırıq. D variantında arrive indiki zamandır. Was keçmiş zamandır. D-ni də çıxıram. Y variantında arrive'dir, am-dir, have-dir indiki zamandır. Found-it keçmiş zamandır. Y-ni də çıxıram. Cavab olacaq C variantı. Düz yazmışdınız bunu. Məncə bu çətin sual değildi. Okeydir hamıya. Bəli. Baxırıq 17-ci suala. 17-ci sualı niyə salıblar uşaqlar? Çünki sizin qəbulunuzda 10 ildən sonra sifət zərf sualı düşüb. Ümumiyyətlə, burada sizdən adverbi soruşur, zərf soruşur. Biz Azərbaycan dilindən də bilirik ki, zərf nəyə aid olur? Zərf xəbərə aid olur, feylə aid olur. Elə variantlardan xəbərə aid olanları, feylə aid olanları götürsə cavab çıxacaq. Bax, məsələn, birincidə deyir ki, the two countries are close to signing a peace. Burada close bir-birinə yaxındır, bağlıdır mənasındadır. Biri çıxıram. Bir də çünki sifətdir, bizdən zərfi soruşur. Deyir ki, political activity is closely controlled. Bax, closely yazıb, özündən sonra görünə gəlib, feil gəlib, feilə aiddir. İkini götürürəm, çünki closely xəbərə aiddir. Sonra 3-ə baxıram. We always thought, biz həmişə deyir, düşünürük, very highly of her. Görün, düşünməkdən sonra nə gəlib? Zərf gəlib, düzdür. Bu zərf yenə nəyə aiddir? Feilə aiddir. 3-ü götürürəm. Sonra 4-də deyir ki, employer earned high praise. High praise from his employer. Deyir ki, işçi işə götürəndən yüksək tərif aldı. Burada high özündən sonra gələn nəyə aiddir? İsmə aiddir. Amma mənə nə lazımdır? Xəbər lazımdır, feil lazımdır. 4-ü çıxıram, 4 aid deyil. 5-də baxın, kicked the ball, topu vurdu, hara? Yuxarı vurdu. Görün, bu yuxarı nəyə aiddir? Vurmağa. Ona görə 5-i də götürürsünüz. Düzgün cavab olacaq 2, 3, 5. Onsuz inanmıram ikinci dəfə sizə sifət zərf salsınlar. Onu da niyə salmışlar bilmirəm. Sonra baxırıq 18-ci suala. 18-ci sualda uşaqlar variantlardan uzlaşmayan variant varsa çıxaq. Var. Bax, Y variantında was keçmiş zamandır, don't indiki zamandır. Birinci Y-ni çıxaq. Sonra başqa hansını çıxa bilərik. Burada don't indiki zamandır, rang keçmiş zamandır. C-ni də çıxıram. Ümumiyyətlə uşaqlar, ring zəng eləmək feilinin ikinci, üçüncü forması rang, ondan sonra rang olur. U ilə olan yəni. Siz də burada ikinci formanı götürməlisiniz. Çünki cümləm hansı zamandadır? Keçmiş sadə zamanda. Keçmiş sadə zamanda da feilin hansı formasından istifadə olunur? V2 formasından, düzdür.
Deməli, mənim yazacağım variantda ranq olmalıdır. Bu U ilə olanları da çıxırıq. Bax, A gedir. Başqa variant da var. D gedir. Düzgün cavab olacaq B variantı. Çıxdaşla tapsaydı tapmaq asan idi. Deyir ki, I am afraid I didn't hear the doorbell. Yəni qapının zəngini eşitməmişəm. When you rang, sən onu çalanda, zəng eləyəndə. I was working the back garden at that time. Həmin vaxtda arxa bağçada iş görürdüm. Bu da keçmiş davam edici zamandır. Cavab olur B. Sonra baxırıq 19-cu suala. 19-cu D niyə sual səhv oldu definition. orada? Necə? 18-də D niyə səhv oldu? 18-də D niyə səhv oldu? Baxaq Yusif. Çünki mən dedim axı, keçmiş sadə zamanda V2-dən istifadə eləməlisən. Amma rank gör feilin hansı formasıdır Yusif? V3. Sən keçmiş sadə zaman qoyursan axı ora. Əgər sən rank istifadə eləmək istəyirsənsə, had üstə gəl V3 olmalıdır, bitmiş zaman olmalıdır. Çünki biz V3-dən bitmişdə istifadə edirik. Başa düşdün Yusif? Burada mən V-dən sonra bitmiş qoya bilmərəm axı, o feilin V3 formasıdır. Bildim. Baxaq 19-cu suala. 19-cu sualda reyn hakimiyyətdir. Sonra reis irqdir. Rey də şuadır. Əgər bunların tərcüməsini bilirsə düz yazmalısınız. Bax, A Yarış variantında deyildi. reisin həm də yarış mənası var, amma burada irqdir. Yarış da yazaq, yaxşı. Baxaq. Bax, A variantında deyir ki, the period during which a king, queen, imperial rules. Hansısa kralın, queen, kraliçanı və yaxud da imperatorun idarə elədiyi vaxt. Bu nə olacaq? Hakimiyyət. Birə getdi A. Sonra B variantın, bence B variantı heç birine ait değil. Deyir ki, sənin avtobusa, təyyarəyə, taksiyə verdiyin pul. Bu expense olar da, xərc olar və yaxud da cash olar. B variantı getdi, heç birine ait değil. A competition between people, insanlar arasında, heyvanlar arasında yarış. To see which one is faster or the fastest. Hə, yarış mənasındaymış elə Yusif. 2-yə gedəcək C. A narrow line of light. Light'dan tuta bilirəm ki, söhbət nədən gedir? Şuadan. 3-ə gedəcək D. Y variantına baxaq. Deyir ki, təhlükədə olanda hiss elədiyin həmin o pis hiss. Bu pis hiss nə olar? Bu qorxu hissi olar. Qorxu hissi necə deyə bilərik? Fear. Y variantı da çıxdı. Cavab olacaq A, C, D. 20-yə baxaq. 20-də uşaqlar, əgər yadınızdadırsa, bu sualı bir dəfə işləmişdik və mən sizə demişdim ki, o da əmr vermə feilindən sonra kimlik bildirən söz gəlsə, kimlik bildirən insan gəlsə, burada heç nə olmur, boşluq olur. Punishment cell də nədir? Cəza hücrəsi. Türklər hücrə deyir, ona insanları həbsə salanda bir dənə yerin içinə salırlar. Punishment cellin sən içinə girirsən də, düzdür. İçində olacaqsa to be put in the punishment cell olacaq. Bir neçə günlük də necə deyirəm? For a few days. Olacaq boşluq in for. C variantı. 21-ci sualda deyir ki, sən you can become a fluent speaker. Cəld danışan ola bilərsən. Xarici dildə. Əgər sən neynəsən? Bax, bir də deyir ki, lack the skills in learning language. Lack nə idi uşaqlar? Çatışmazlıq, azlıq, düzdür. Dil bacarıqlarını da deyir azaltsın. A variantı getdi. B'də deyir ki, make frequent trips abroad. Frequent nə idi? Tez-tez. Xaricə deyil, tez-tez səyahətlər eləsən. B-də problem görmürəm. B düzdür. C-yə baxaq. An inflexible person. If you are an inflexible person. Əgər sən deyir, dəyişkən olmayan insansansa, əlaqəsi yoxdur. Love over here and over there. Bunun da əlaqəsi yoxdur. Y-də də deyir ki, sərhəddən nadirən keçirsənsə, əlaqəsi yoxdur. Cavab olacaq nə? B variantı. Sonra baxırıq 22-ci suala. 22-ci sual make-up'dır. Burada problem olan var. Burada fright yox, uşaqlar. Friend olmalıdır. Səhv düşüb. Gəlin baxaq, yaxşı. Birinci ümumi cümlə ilə başlayırıq. 4-dən. 4-də deyir ki, my friend and I decided to go shopping. Qərara gəldik ki, shoppingə gedək, bazarlığa gedək. 4. 4-dən sonra nə gələcək? 2. Deyir ki, biz Central Department Store-a getmək üçün troleybusa mindik. 4, 2. 2-dən sonra gələcək 5. Troleybusda deyir bir dənə xarici bizdən ingiliscə danışdı. 4, 2, 5. 4, 2, 5-dən sonra uyğun gələn nə olacaq? 1.
Deyir ki, biz ingilis dilində bilmirdik və onun sualına cavab verə bilmədik. Bir dənə qaldı 3. İlk dəfə idi ki, deyir, həyatımda ingilis dilini məktəbdə öyrənmədiyimə görə peşmanlıq hissi çəkdim. Regret peşman olmaqdır. Sonra da olacaq 3. 4, 2, 5, 1, 3. 23-də. 23-cü sualda uşaqlar yesterday'e baxsaydı cavab çıxardı. Yesterday hansı zaman zərfidir? Keçmiş sadə, ancaq keçmiş sadə. İkinci boşluqda keçmiş sadə olan bir dənə variant var. O da hansıdır? D variantı. Bunu tapa bilmirsinizsə də əslində ən asan yolu buydu. Yenə də for plus zaman bildirən söz görəndə biz bilirik ki, söhbət nədən gedir? Bitmiş davam edicidən. Birinci tərəfədə bitmiş davam edici olan bir dənə variant var. Elə o da D variantındadır. Bir də A-da var əslində. A variantda niyə olmaz? Yesterday'e görə olmaz. Yesterday'e baxsaydı cavab çıxırdı. Baxaq 24-cü suala. Zedina is followed by a dessert olacaq. Nahar, yəni ki, desertdən müşayiət olunur. Yəni nahara desertlə davam edilir. 1-ə gedəcək by. Yəni Y variantı. 2-yə baxaq. We are trying to find a solution. Biz problemə həll tapmaq istəyirik. A deyəndə nəyi nəzərdə tuturduq uşaqlar? To-nu, düzdür? 2-yə gedəcək to. Yəni C variantı. 3-də də deyir ki, who ask? Kim şotu istəyəcək? Bill demişdik ki, həm qanun layihəsidir, həm də restoranda şot veririk, odur. 3-ə də gedəcək ask for. Şotu istəmək, xahiş eləmək. Ask for həm də xahiş eləməkdir. 3-ə də gedəcək A variantı. Y, C, A. Sonra baxaq 25-ci suala. 25-ci sual yenə make-updır. Nə ilə başlaya bilərik uşaqlar? Ümumi fikirlə, 5-lə. 5-də deyir ki, there lived an old man and his wife. Yaşlı kişi ilə onun yoldaşı yaşayırdı. 5. 5-dən sonra nə gələ bilər? 3. They were childless. Childless yəni uşaqları yox idi. 5, 3. 3-dən sonra nə gələr? 1. Deyək ki, qışda qərara gəldilər ki, bir dənə maiden düzəltsinlər. Maiden uşaqlar qız deməkdir. Qız qalası maiden tower oradan da bilə bilərsiniz. 5, 3, 1. And did və elədilər. 5, 3, 1-dən sonra nə gələcək? 4. A miracle happened. Deyək ki, möcüzə baş verdi. Snow maiden breast once. Həmin o qardan düzəltdikləri qız nəfəs aldı. 4. 4-dən sonra da gələcək bir dənə nə qaldı? 2. Since that day she had become their daughter. Həmin gündən sonra da deyir onların qızı oldu. 5, 3, 1, 4, 2. Sonra baxaq 26-cı suala. 26-cı sualda deyir ki, ask Ali. Cümlənin əvvəlində ask var və cümlənin tamamlanması qaydasına əsasən bilirik ki, askdan sonra zət gəlməz. Gəlin bir də yadımıza salaq ki, hansı ifadələrdən sonra zət gəlməz? Ask idi, tell idi, want to know idi, sonra nə idi? Yadımızda qalıbsa. To be Wanda var interested in bizdə. idi. Bir də ay sağ ol, wonder idi. To be interested in və wonder. Bunlardan sonra uşaqlar yadınızda saxlayın ki, zət gəlməz. Askdan sonra zət gəlməz. B variantını çıxıram. Nöqtələrin yerinə qoyacağım cümlə nəqli cümlə olmalıdır. Nəqli cümlə olmalıdır o deməkdir ki, bağlayıcıdan sonra köməkçi feil gəlməməlidir. Burada ümumiyyət uşaqlar ardıcıllıq siz nə şəkildə olur? Birinci gəlir bağlayıcı, ondan sonra gəlir mübtəda, ondan sonra köməkçi feil, sonra əsas xəbər gəlir, əsas feil gəlir. İndi baxaq variantlara. Hansı sual cümləsidirsə çıxaq. A variantı səhvdir. Niyə? Vay olan cümlənin sonunda for olmaz. Burada what olsaydı A-da problem yox idi. A-nı çıxdım. B variantı, daha doğrusu C variantında. C variantında problem görmürəm. C-ni saxlayaq, D-yə baxaq. Bax, bağlayıcıdan sonra birbaşa köməkçi feil gəlib. Cümlə nəyə çevrilib? Sual cümləsinə. D variantı səhvdir. Y variantında bağlayıcıdan sonra birbaşa nə gəlib? Köməkçi feil gəlib. Y variantını da çıxıram. Cavab olacaq nə? C variantı. Bax, bağlayıcı, mübtəda, əsas feil. C-də bir problem yoxdur. Bizə dəqiq uşaqlar gözləyin bunu kompüter zayıf taxım, davam edək.
Davam eləyək. 27-ci sualda. 27 prepositionlarla bağlı bir sualdır. Baxaq. Communicate with friends. Dostlarla söhbət eləmək. Birdə bir problem görürəm. Bir düzdür. 2-də yadınızda saxlayın ki, abroad'un qabağında heç vaxt preposition işlənmir. Harda görsə çıxın. Abroad xaricdə deməkdir. Və qabağında heç vaxt preposition işlənmir. 3-cü suala baxaq. Contribute in a project. Proyektdə töhfə vermək. Proyektdə töhfə vermək deyirəmsə, AE olanda necə olur? To olmalıydı burada. İnin yerinə to. 3 də səhvdir. 3-ü də çıxıram. Confirm something. Nəyisə təsdiqləmək. 4-də problem yoxdur. 4 düzdür. 5-in problemi nədir? Consist nə idi? İbarət olmaq. Və ibarət olmaq onunla yox, offla işlənirdi. Qabağına yazım. Consist ibarət olmaqdır. Consist of something nədənsə ibarət olmaq. Bura həm də şey aid ola bilər. Contain of da olar. Contain of da ibarət olmaqdır. Cavab olacaq nə? 1 ilə 4. Sonra baxaq 28-ci suala. Nəyi soruşur? Altından xətt çəkilmiş sözün antonimini istəyir bizdən. Annoy nə deməkdir? Bezdirmək, qıcıqlandırmaq, düzdür? Bunun arasına yazaq. Yazaq buradan qıcıqlandırmaq. Səndən bunun antonimini istəyir, düzdürmü? Irritate də qıcıqlandırmaqdır. A variantı sinonimdir. A variantını çıxıram, məndən antonimini istəyir. Satisfied nə idi? Qane olmaq. B variantı düzdür, B-ni saxlayaq. O birislərə baxaq. Concernlə worried nə idi? Narahat. Bu da narahatdır, bu da narahatdır. Dissatisfied da məmnun olmamaqdır. Qane olmamaq. Yəni narazı olmaq. Narazı olmaq. Cavab olacaq nə? B variantı. Çünki bizdən antonim istəyir. 29-cu suala baxaq. 29 tərcümə ilə bağlı bir sualdır. Əslində birinci səhifə baxsaq, bax, I am sorry. Deyir ki, mən üzgünəm. Sən deyə bilməzsən ki, mən üzgünəm, üzr istədiyimə görə. D ilə yeni çıxıram. Apologize də excuse də üzürlü olmaqdır. Mən üzgünəm, üzr istədiyimə görə. Belə deyə bilmərəm axı. D-yi avtomatik gedir. Baxaq digər variantlara. Deyir ki, sizi narahat elədiyimə görə üzr istəyirəm, A-ya baxıram. Amma deyir, praise nə deməkdir? Anam tərifləyir ki, Mark niyə hələ də gəlməyib? Praise tərifləməkdir. A variantının tərcüməsi uyğun gəlmədi. A-nı çıxaq. B-yə baxaq. Deyir ki, narahat elədiyimə görə üzr istəyirəm, amma anam da cəzalandırır ki, Mike niyə gəlmədi? Tərcüməsi düz gəlmədi. B-ni də çıxıram. C-yə baxaq. Deyir ki, narahat elədiyimə görə üzürlü sayın, amma anam narahatdır ki, Mike niyə hələ də gəlməyib? Cavab olacaq C variantı. Bunu məncə bir dəfə işləmişdik. 30-a baxaq. 30-da uşaqlar, yadınızdadırsa, əgər sizə despite-ın, although-nun fərqlərini yazdırmışdım. Gəlin bir də yadımıza salaq. Demişdik ki, 5 dənə baxmayaraq ki, sözümüz var. Biri although-dur, biri though-dur, biri even though-dur, sonra biri despite-dır, biri də in spite of-dur. In spite of. Bunların fərqi nə idi? Although-dan, though-dan, even though-dan sonra cümlə gəlirdi. Amma despite-la in spite of-dan sonra nə gəlirdi? Söz ya da birləşmə, söz birləşməsi. İndi baxaq cümləyə. Deyir ki, my nephew is a clever pupil. Cümlə gəlib. Mənim nephew bilirsiniz nəyə deyirlər? Bacı oğluna, qardaş oğluna. Ağıllı biridir. He sometimes makes foolish mistakes. Amma bəzən axmaq səhvlər eləyir. Onda burada nə olacaq? Baxmayaraq ki, mənim bacım oğlu ağıllı şagirddir, o bəzən axmaq səhvlər eləyir. Nöqtələrdən sonra cümlə gəldiyinə görə cümlə ilə işlənənlər hansılardır? Bax bunlar. Although, even though. Variantlarda da hansı var? Although var. D variantını götürürəm. A-da baxmayaraq ki, amma özündən sonra söz gəlməli idi. As kimi deməkdir? Əzin həm də çünki mənası var. Sonra if nə idi? If əgərdir. Sozət də ki, belə kidir. Cavab olacaq D variantı. 31-də pozitiv olan keyfiyyətləri soruşur. Jealous nə idi uşaqlar? Jealous qısqanc. Trustworthy düzgün adama deyirlər. Düzgün. Envious paxıl. Sincere səmimi. Energetiklə aqressivdəki olduğu kimdir o? Səmimi. Sinonimi də nə idi? Frank. İndi pozitiv olanlar hansılardır? Jealous mənfidir. Biri çıxıram. Trustworthy düzgün. Bunu götürürük. Energetik, yəni enerjili 3 də pozitivdir. Envious paxıldır.
Aqressiv də mənfi keyfiyyətdir. Sinsi amma müsbətdir. Cavab olacaq 2, 3, bir də 6. 32-yə baxaq. 32-də mənim gözümə ilk görünən bax bu indir. İnlə işlənənlər hansılardır uşaqlar? Bax, Z in idi demişdik ki. Z in, which in which, bir də boşluq in. Bunların hamısını nəyə bərabər eləmişdik? Bərabər idi nəyə? V-yə. Nöqtələrdən sonra gələn cümləmdə in varsa, V-yə in deyə bir şey yoxdur. Biri çıxıram. Ümumiyyətcə V-dən sonra preposition gəlmirdi. V-nin işləndiyi yeganə preposition hansı idi? Ancaq from idi. Biri olacaq which in, biri olacaq that in. What deyə də bir nisbə vəziyim yoxdur. Cavab olacaq 2 ilə 4. Sonra baxaq 33-ə. 33-də bu apostrof s-in iz yoxsa həz olduğunu hardan bilirdim? Baxın, nöqtələrdən sonra gələn feilim necə feildir? V3. Əgər V3-lə işlənibsə, bu hansı formadır? Həz plus V3. Yəni, bitmiş zaman. Düzdür? Bitmiş zamanın da köməkçi feili nədir? Elə həzin özüdür. Və biz də demişdik ki, dialoq şəklində olanda qaydamız nə idi? Əgər cümləm dialoq formasındadırsa, müsbətə müsbət, mənfiyə mənfi ilə cavab veririk. Düzdür? Köməkçi feilimdə həzdir. Verəcəyim cavab da həzlə olmalıdır. Biri olacaq 2, həz hi. Biri də nə olacaq? Biri də olacaq 3. Biz demişdik ki, əgər cümləm təsdiqdədirsə, batın sağ tərəfi inkarda olur. Əgər cümləm inkardadırsa, batın sağ tərəfi müsbət olur. Olacaq 2 ilə 3. 1 olmaz, köməkçi feilim izdir. Sonra nə olmaz? 5 olmaz, köməkçi feili diddir. 4 olmaz, niyə? Əslində 4 də olmalıdır axı. Yox, 4 olmaz. Çünki monitor təkdədir. Amma burada Z ilə cavab verib. Cavab olacaq 2 ilə 3. Baxaq 34-də. Hardakı başa düşmədiyi biz iz olmadığını hardan bildik? Bax, Jalə. Təzdən qayıdıram ora. Həz üstə gəl V3 hansı zamandır, Jalə? bitmiş zamanlarda. Bitmiş zaman. Ay sağ ol. Bax, burada apostrof S-dən sonra gör feilin hansı forması gəlib? Checked. Is checked olmazdı ki. Yox, monitor is checked olsaydı, sən deyirsən ki, monitor adamda axı, monitor yoxlanıldı demirsən ki, monitor yoxlamışdı deyirsən. Özü yoxlayıb axı, kimsə onu yoxlamır. Bax, amma orada olsaydı ki, məsələn, bir dənə cümlə yazaq. Hardan yazaq? Boşluq var burada. Bax, tutaq ki, deyirəm ki, Jalə, apostrof qoyuram, interested in music. Buna nə ilə cavab verərdim bəs, Jalə? Bax, buradakı apostrof S nəyi göstərir? İfadəm to be interested indir. To be'nin də Özü formaları hansıdır? maraqlanır deyə iz olar. Yox, ay sağ ol, iz olar. Çünki to be'nin formaları hansıdır? Əmizar deyil. Bəli. Onda deməli, buradakı apostrof S hansıdır? İzdir. Amma mən desəydim ki, tutaq ki, nə yazaq? Jalə, apostrof qoyuram. Written yazıram. Z task tutaq ki. Bəs buradakı apostrof S hansıdır? V3 gəlib. Ay sağ ol, həzdir. Həz olduğunu hardan bilirəm? Özündən sonra V3 gəlib. Tamam. Başa düşdün indi? Bəli. Dəqiq. Bəli. Neçədə qalmışdıq? 34-də. Həftəyə nə ilə sual veririk uşaqlar? Həftə nə deməkdir? Mastdırsa, yəni Doğudazla dik durun. sual veririk. Ümumiyyətcə həftə nədir? Malı məlidir, modal feildir. Və həftəyə də nə ilə sual veririk? Doğudazla. Dialoq formasında olanda bayaq dedik, necə olur? Təsdiqə təsdiqlə, inkara da inkarla. İndi baxaq variantlardan. İnkarları çıxıram. BC getdi. Köməkçi feilim do olmalıdır. A getdi. Sonra eyzə inkar cümlənin sonunda işlənir. Y getdi. Cavab olacaq D variantı. So, duze, others. Sonra baxaq 35-ə. 35 quantifierdir, kəmiyyət bildirən sözlərdir. Nöqtələrdən sonra gələn ismə baxıram. Ice cream sayıla bilməyən isimdir. Sayıla bilməyən isimlə işlənən bir dənə söz var burada, o da samdır. Biz də demişdik ki, sam nə vaxt sual cümləsində işlənir? Nə bildirəndə?
İstək, xahiş bildirəndə. Bəli, xahiş, istek bildirəndə some sual cümləsində işlənə bilir. Deyək ki, would you like to taste some ice cream? Biraz deyib dondurmanın dadına baxmaq istəyərsən, ya təklif ya da xahiş bildirəndə. 1-ə gedəcək ye. Sonra 2-yə baxıram. Bax, deyək ki, uşaqların hər ikisi dərsdə idilər. Əgər 2 nəfərdən söhbət gedirsə, avtomatik cavabım çıxır. Burada da but var, ziddiyyət yaradır. Amma deyək, heç biri ev tapşırığını eləməmişdi. 2-yə gedəcək neycə? Gəlin amma yenə də yada salaq. Neycə of uydu, boss of uydu, 2 nəfərlə işlənənlər. Eyzə of uydu. Sonra iç azə idi. Bunlar hamısı nə ilə işlənirdi? 2 nəfərlə. Buradan neyzə of əvəz olunanda nanofla, bir də vanenazə ilə. Amma nanofla vanenazə 3 və daha artıq adamla işlənirdi. Bura olof da aid ola bilər. Özüm onları yazmadım. Onsuz konkret bilirik 2 nəfərlə işlənənləri. Bura samof da ola bilər. 3 və daha artıq olsa. Amma bunları əsas yadınızda saxlayın, 2 nəfərlə işlənir. Neyzə of, boss of, eyzə of və içazə. Deyək ki, hər ikisi dərsəydi, heç bir dərsi başa düşməmişdi. Olacaq neyzə of. Sonra baxaq, nöqtələrdən sonra tək isim gəlib, düzdür. Əslində biz bilirik ki, iç də təklə işlənir, sonra neyzə də təklə işlənir. Amma deyək ki, onlar çalışdılar ki, bütün teksti oxusunlar. Plus da ki, əgər mən demişdim ki, nöqtələrdən sonra birbaşa Z artiklının gəldiyi 2 dənə söz var. Onlar hansılar idi? Birbaşa Z-ni yaza biləcəyim. Olnan Olnan boss deyildi. Bəli, olnan bossdan sonra birbaşa Z artiklını mən yaza bilərəm. Harda ki, nöqtələrdən sonra birbaşa Z artiklı gördünüz, deməli cavab olunan bossdur. Burada da bir dənə ol var. 3-də də olacaq D. 1-yə, 2-ci, 3D. Onlar deyir, çalışdılar ki, bütün teksti tərcümə eləsinlər. Sonra baxaq 36-cı sual. 36 yenə tərcümə ilə bağlıdır. Deyir ki, baxmayaraq ki, we were 20 minutes late for the interview. Müsahibəyə 20 dəqiqə gecikdik. Due to nə deməkdir? Görə. Ağır trafikə görə, ağır tıxaca görə müsahibəyə 20 dəqiqə gecikdik. Baxmayaraq ki. A'da recruiter sözü var. Recruiter nə deməkdir uşaqlar? İşə götürən deyil. Recruiter işə götürəndir. Bilmirsə qeyd edin. Deyir ki, baxmayaraq ki, 20 dəqiqə müsahibəyə gecikdik. İşə götürən bizi anlayışla qarşıladı. Elə A variantı düzdür. O birilərə baxaq. Yerli şirkət bizi reject elədi, rədd elədi. C-də deyir ki, iş imkanımızı itirdik. B də getdi, C də getdi. D-də deyir ki, şirkət the firm employees didn't apologize to us for being late. Şirkət deyil işçiləri bizim gecikdiyimizə görə üzr istəmədilər. D də getdi. Y-də də deyir ki, they didn't admit us into the cabinet. Onlar bizi kabinetə qəbul eləmədilər. Cavab olacaq A variantı. Baxaq sonra 36-cı sual. 2 dəfə 36 düşüb. 37-dir bu. 36-cı sualda sinonim istəyir. Resemble nə deməkdir? Oxşamaq. Oxşamaq, bənzəmək. Amma necə oxşamaq? Görünüşcə. Kimin yadında qalıb? Xasiyyətcə oxşamaq nə idi bəs? Remarkable değil mi? Yox, xasiyyətcə oxşamaq take-off-dədir. Görünüşcə oxşamaq deyirsə, ya resemble-dır, ya da look like-dır D variantındakı. Amma bu take-off-dır, xasiyyətcə oxşamaqdır. Sonra A variantındakı remember xatırlamaqdır. B variantındakı remind xatırlatmaqdır. Buraya xatırlatmaq. Bu recognize tanımaqdır. Take care nədir bəs? Qayğısına qalmaq. Da qayğısına qalmaq. Xasiyyət, daha doğrusu görünüşcə oxşamaq deyirsə cavab olacaq D, look like. Sonra baxaq 37-ci suala. 37-ci sualda nə ilə başlaya bilərik? Ümumi fikir olan. 4 ilə. Bax, mən başlaya bilmərəm. Variantlarda başqa nə ilə başlayır? 3 ilə. 3-də nə deyir? Başlayan kimi sual verir. 3-ü çıxıram. Birinci məlumat verməlisən. Sonra başqa nə ilə başlayır? 2 ilə. He is tall and thin. O deyir uzun və arıq idi. Kim? Bilmirəm axı kimlə söhbət gedir. 2 ilə də başlaya bilmərəm. 3 ilə çıxmışdı. 4 ilə getsək. Mr. Green, you say that you are a witness to robbery. Deyir ki, Mr. Green, siz dediniz ki, oğurluğa şahid olmuşsunuz. Witness şahidlik eləməkdir.
4-lə başlasaq, 4-dən sonra hamısında 1 gəlir. Deyir ki, bəli, baqqal dükanında 4, 1. 4 1-dən sonra nə gələcək? Ya 3 gələcək, ya da 2 gələcək. 3 gəlsə, deyir ki, sən mənə deyə bilərsən, oğru necə görünürdü və yaşı neçə olardı? Okey, 3. 3-dən sonra nə gələcək? Bayaq dediyimiz uzun idi, arıq idi, qısa qara saçları var idi. Yaşı haqqında deyil, əmin deyiləm, amma düşünürəm ki, 20'li yaşlarındaydı. 20 yaşlarının sonundaydı. Sonra olacaq 2, bir də axıra nə qaldı? 5. Deyir ki, bu məlumat çox önəmlidir, çox sağ olun. Cavab nə oldu? 4, 1, 3, 2, 4, 1, 3, 2, 5, B variantı. 38'ə baxaq. 38'də deyir ki, nöqtələrin altına xətt çəkilmiş sözə sual verin. Ümumiyyət uşaqlar, for plus zaman bildirən söz hərəkətin nəyin bildirir? 2 saatdır. Bu hərəkətin Keçmiş nəyin bildirir? davam Müddətin. edici zaman olduğu da yəni bitmişə nəzərən davam etsin belə bir şey. Yox, və məsələn deyir ki, onlar 2 saatdır ki, meneceri gözləyirlər. 2 saatdır ki, hərəkətin nəyin göstərir? Davam etdi. Nə qədər davam Müddət. eləyir? Nə qədər davam eləməyinə nə ilə sual veririk? How long deyil. Hərəkətin nə qədər davam elədiyinə how long-la sual verirəm. Bəs how often-la nəyə sual verirdik? Hansı Hansı tezlikdə tezlikdə davam edir? Ay sağ olun. Məsələn desəm ki, tutaq ki, biz yarım saatdır ki, dərsə qoşulmuşuq. Onda olacaq how long. Amma desəz ki, biz həftədə 2 dəfə dərsə qoşuluruq. Onda olacaq how often. Fərqləri budur. Elə how long-la sual vermək isə cavab çıxır. Ümumiyyətcə sual cümləsində ardıcıllıq necə olurdu? Sual sözü, ondan sonra gəlirdi köməkçi feil, sonra gəlirdi mübtəda, sonra da gəlirdi əsas feil. Olacaq, baxın, how long sual sözüm, have köməkçi feilim, they mübtədam, been waiting əsas feil, cavab olur D variant. D-də bir problem yoxdur. Y-nin bəs səhvi nədədir? Since when olduğuna görə. Ay sağ ol, since when sual verilənə görə. Since when sən nə vaxt sual verərdin? Burada for 2 hours-in yerində olsaydı ki, since morning və yaxud da since months və yaxud da since filan saat. Onda since when sual verərdin. Amma səndə for 2 hours var, hərəkətin davam eləmə müddəti var. Ona görə how long-la sual verməlisən. A ümumiyyətcə səhvdir. Çünki when olan cümlədə nə olmaz? Bitmiş zaman. Bitmiş zaman. Bitmiş zaman olmaz. Başqa nə var? How many days neçə gündür? Günə sual vermirik. How often dedik tezliyə sual verir. Tutaq ki, həftədə 2 dəfə, ayda 1 dəfə. Onda how often olur. Since when-də nə vaxtdan bəri olanda. Məsələn, since morning kimi olanda. Cavab olur D. Okeydir. Sonra baxaq 39-a. Jennifer says that. Jennifer dedi ki, mənim sözlərim inandırıcıdır. Uşaqlar, convincing inandırıcı deməkdir. Bilmirsinizsə qeyd edeyim. Tərcümə sualıdır bu. Birdə deyir ki, heç kəsin sübuta ehtiyacı olmadı. Birdə problem yoxdur, düzdür. 2-də deyir ki, everyone hesitated. Hesitate nə deməkdir, kim deyər? Tərəddüd etmək. Bəli, deyir ki, hər kəs qərar verməyə tərəddüd elədi. 2-nin tərcüməsi düz gəlmədi. 2-ni çıxdıq. All people endorse. Endorse nədir bəs? Endorse nə deməkdir? Razılaşma. Ay, sağ ol. Qəbul etmək, razılaşmaq. Hər kəs deyir, mənim dediyimlə razılaşdılar. 3 düzdür, 3-ü götürürük. 4-də deyir ki, üzvlərin çoxu güclü məmnuniyyətsizliklərin, daha doğrusu disapproval, razılaşmadıqlarını göstərdilər. 4-ü də çıxıram. 1-lə 3 hansı variantdır? A. Baxaq 40-a. Hansı cümlələr passivə keçə bilər? Ümumiyyətcə, mən sizə demişdim ki, hansı cümlə passivə keçər deyəndə və yaxud da passivdə olan cümləni seç deyəndə nəyə baxırdıq? Feilin təsirli, təsirsiz olmasına. Ay, sağ olun. Yəni, nəyi sualına cavab verib vermədiyinə, nəyi sualını veririk. Bax, birdə deyir ki, they had cleaned. Onlar təmizlədilər. Nəyi? Deyirəm ki, evi. Necə keçəcək passivə? All the house had been cleaned by them. Bir götürürük. 2-də baxaq. He always runs in the park to be healthy. O həmişə deyir, sağlam olmaq üçün parkda qaçır. Feilim nədir? Qaçmaq feili. Nəyi sualına cavab verir? Vermir. 2-ni çıxdım. 2 passivə keçməyəcək.
Appoint nə deməkdir? Təyin etmək. Deyirsən ki, nəyi və yaxud da kimi? A new management director. Yeni management direktorunu. Olacaq a new management director will be appointed by them. 3 keçir passivə. 3-ü götürürəm. 4-də suit nə deməkdir uşaqlar? Yaraşmaq. Nəyin sualına cavab verir? Vermir. Deyir ki, o yeni paltar sənə yaraşır. 4 getdi. 5-də deyir ki, işləmək. Biz səhərdən bəri, daha doğrusu biz bir saat ki işləyirik. İşləmək nəyin sualına cavab vermir. Təsirsiz feildir. 5 də getdi. Yəqin ki, aranızda 6-nı götürməyənlər var. Mən sizə demişdim ki, baş cümləm nəyin sualına cavab verə bilirsə, nəyin sualına cavab verirsə, həmin cümlə passivə keçir. Deyir ki, mən bilirəm. Deyirsən ki, nəyi? Heç nəyi, onlara heç nəyin olmayacağını. Olacaq bax, bunun passivi. It is known that. Bilinir ki, nothing will happen to them. Mən bunu sizə yazdırmışdım əslində. Onlara heç nə olmayacağını, onlara heç nə olmayacağı bilinir. I know, deyirsən ki, bilirəm. Nəyi? Onlara heç nəyin baş verməyəcəyini. Cavab olacaq 1, 3, 6. Sonra baxaq. Neçədə qaldıq? 41-də. Antonimlər soruşur. Düzgün antonimi. Careful diqqətlidir. Talented bacarıqlıdır. Elə cavab A variantıdır. Çünki əlaqəsi yoxdur bir-birinə. O birlərə baxaq. Exact dəqiqdir. Inaccurate amma dəqiq olmayandır. Sonra domestic yerlidir. Domestic yerli. Foreign xarici. Married evlidir. Single subaydır. Incompetent bacarıqsızdır. Bacarıqsız. Skillful da bacarıqlı. Cavab olacaq A variantı. Sonra baxaq 42-yə. Modalları necə tapırdıq? To'ya baxırdıq, düzdür? Hocam To ilə burada Y işlənən, deyil to ilə Antoni. işləmir. Necə? 41'də Y deyil antonimlər. Emil səndən antonim olmayan soruşur axı. Səhv antonimi soruşur. Birdən. 42-də nöqtələrdən sonra to gəlibsə, to ilə işlənməyənləri birinci çıxaq. Bax, must-dan sonra to gəlməz. Ought-un to'su olur, have-un to'su olur, bir də shouldn't-dan sonra to gəlməz. Əslində, avtomatik ought to ilə have to ikisi də malı məli bir-birinə bərabər deyil. İkisi də malı məlidir və təsdiqdədir, bərabərdir. Bərabərdirsə hər ikisi cavab ola bilməz. C də gedir, D də gedir. Cavab olur B variantı. Deyək ki, you don't have to submit the report today. Reportu bugün verməyə və ehtiyac yoxdur. Yəni verməməlisən. Deyək ki, son vaxt, son tarix növbəti həftəyə qədər uzadılıb. Cavab olacaq B. 43-ə baxaq. Dedik ki, askdan sonra Z gəlməz. Birinci B-ni çıxırıq. Sonra, burada başqa nəyə baxa bilərik? Nöqtələrdən sonra burada bitmiş zaman var. V'ndən sonra bitmiş zaman gəlməz. V'ndən sonra bitmişlər gəlməz. A da gedir, D də gedir. Başqa nəyə baxa bilərik? Üçüncü tərəfə baxaq. Bax, deyək ki, onlar istəyirlər. Deyirsən ki, nə istəyirlər? Üçüncü nöqtələrim yerinə də what olmalıdır. Cavab olur C. Yenə bir də tərcüməsinə baxaq. Deyək ki, mən soruşdum. Əgər kimsə bilirmi? Why they have come? Onlar niyə gəliblər və nə istəyirlər? Düzdür. Cavab olur C. Sonra baxaq 44-də. Düzgün negativ sentensi soruşur. Mən sizə demişdim ki, inkar cümləsində both olmaz. Sonra inkar cümləsində both olmaz. Dəqiqə sərgəsiz oldu. İnkarda both olmaz. Sonra nə olmazdı inkar cümləsində? İnkar cümlənin sonunda to olmaz, as well olmaz, bir də also olmaz. Bunlar inkar cümlələrində işlənməz ümumiyyətcə. A variantın both-ə görə çıxıram. Demişik ki, bir inkar cümləsində, bir sadə cümlədə 2 dənə inkar olmaz. Meyzanor bir dənə inkardır. Hasn't to bir dənə inkardır. Ümumiyyətcə, ingilis dilində demişdik ki, hasn't to, sonra haven't to, hadn't to, bir də didn't to. Ümumiyyətcə, ingilis dilində belə şey yoxdur. B variantın həm 2 dənə inkara görə çıxa bilərdi, həm də bu hasn't to'ya görə çıxa bilərdi. B də getdi. Sonra baxaq C variantına. C variantında birincisi inkar cümlədə to işlənməz.
İkincisi də ki, burada mənim əsas feilim yoxdur. We didn't do shopping olmalıydı. C variantı da getdi. Sonra D variantının səhvi nədir? No orun tərəflərində article işlənməz. D variantı da getdi. Y-də heç bir problem yoxdur. Y-də bir dənə inkar var, o da no more'dur. Cavab olacaq Y. Sonra baxaq 45-ci suala. 45-ci sualda bax bayaq dediyimiz şeydir. How long-a dedik ki, hərəkətin nə qədər müddət davam eləməsinə görə sual veririk. When nə vaxt baş verməyinə görə sual veririk. How many times da dəfəyə sual verirsən. Neçə dəfə deməkdir. İndi baxaq variantlara. Deyir ki, sən nə qədər müddətli ingilis dili öyrənirsən? Deyə bilərsən ki, uşaqlığımdan bəri, deyə bilərsən ki, 2 aydır. Bir olacaq nə? Ayla D. Buradakı uşaqlar since my childhood'da həm də since when-lə sual verə bilərsiniz. Since when. Sonra baxaq. When was the problem settled? Problemlər nə vaxt həll olunub? Bir olacaq 2 gün əvvəl, 2 days ago. Bir də olacaq the day before yesterday, sırağa gün. C variantı. Yerdə bir dənə Y qaldı. Deyir ki, sən Londonda neçə dəfə olmusan? Deyir ki, 3 dəfə. A, D, B, C, Y. Şöp, bu qədər. Problem var 45 dənə sualdan. Hayır. Başa düşməliyik biz. Qaranlıq qalan. Nəsə varsa soruşun. Yoxdursa rekordu dayandırım. Okey onda. Yoxdursa rekordu dayandırım.